Prezident Erdoğan və Merliyə namizəd Binəli Yıldırımın Ədalət və İnkişaf Partiyasının İstanbulda zəfərinə görə təşəkkürləri ilə bağlı plakat belə görünür ki, bir az vaxtından əvvəl qoyulub. Lakin müxalif Cümhuriyyət Xalq Partiyasından namizəd Əkrəm İmamoğlunun çox az fərqlə olsa da İstanbulda qələbə qazanacağı gözlənilir. İstanbulun Üsküdar bölgəsi Erdoğanın evi və onun Ədalət və İnkişaf Partiyasının istehkamı sayılır. Ədalət və İnkişaf Partiyasını dəstəkləyənlərdən bəziləri Binəli Yıldırımın qalib gəldiyini deyir. Yəni İstanbulla Yıldırım. İnşallah yenə o alır. Digərləri isə məğlub olduğunu qəbul edir. Bazı programları dəngə-dəngə gətirəmədi, o yüzə gitti yəni. Komünit üzərindən, ondan sonra siyasət üzərindən. Üsküdardan biraz aralıdakı Kadıköy'də isə müxalifətin Cumhuriyyət Xalq Partiyasının istehkamı yerləşir. Cumhuriyyət Xalq Partiyası qələbə plakatını nümayiş etdirir. Burada insanlar yeni gələcəyə ümidlə baxır. Beklənmədik bir sonuç olduğunu düşünüyorum halk için. Və çox fazla tartışmalara konu olacaq bir seçim oldu bəlkə də. Uzun sürə boyunca insanların konuşacağı bir seçim oldu. Çox uzun süredir AK Parti başdaydı amma Təhlilçilərin fikrincə, İstanbul Türkiyənin sənaye, maliyyə və mədəni paytaxtıdır və ənənəvi olaraq siyasi dəyişikliklərə stimul verir. Çeyrək yüzyılda seçimlərlə İstanbulun el değiştirmesi o bağlamda həm muhalefete bir heyecan getirecektir. İstanbul Ədalət və İnkişaf Partiyası üçün böyük əhəmiyyət kəsb etdiyi üçün Binəli Yıldırım səsvermənin nəticələrinə etiraz edir. Ədalət və İnkişaf Partiyasının Üsküdardakı kimi istehkamlara sahib olmasına baxmayaraq, Türkiyəlilərdən bəziləri qarşı durma deyil, barışığa çağırır. Kardeşiz yəni, bu bir savaş deyildir yəni. Bir başbakanlık da olabilir, bir belediye başkanı da olabilir. Devletimizdə huzurlu, aynı bayraq altında kardeşçə yaşamayı təmin edirəm. İstanbuldakı səsvermənin mübahisəli nəticələri Türkiyədəki siyasi parçalanmanın daha da dərinləşməsinə yol aça bilər.